Qerqa-nə Erməni silahlı dəstələrinin texniki müşahidə vasitələri sıradan çıxarılır. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumatda görə Rusiya sürmərlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki Qerqa-nə Erməni silahlı dəstələri Azərbaycan ordusunun bölmələrinə qarşı terror təxribat fəaliyyətlərini həyata keçirmək məqsədiylə Qarabağ iqtisadi rayonunda təminat yolları və döyüş mövqelərimizə yaxın ərazilərdə texniki müşahidə və dinləmə vasitələri quraşdırıb. Hərbi qulluqçularımızın təhlükəsizliyinin təmin edilməsi məqsədiylə avqustun 21-də görülən tədbirlərin əsas Nəqil qan nədir məslahatı dərslərindən məxsus 30-adədək texniki müşahidə və dinləmə vasitəsi sıradan çıxarılıb. Bölmələrimiz tərəfindən bu istiqamətdə fəaliyyətlər davam etdirilir.